Salam hörmətli tamaşaçılar, hoş gördük hər birinizi. Biz bugündən başlayaraq yeni bir verilişlə hər şeyə gətirəcəyik. Bu verilişimizin əsas mövzusu, əsas istiqaməti vətəndaşlarımızın üzləşdiyi sosial problemlərlə bağlı olacaqdır. Biz Azərbaycanın müxtəlif bölgələrindən bizə edilmiş müraciətləri, eyni zamanda əməkdaşlarımızın araşdırması nəticəsində ortaya çıxmış bir sıra sosial problemləri çalışacağıq ki, müvafiq qurumların diqqətinə çatdıraq, bu məsələni ictimailəşdirək, eyni zamanda o problemlərin həll olması istiqamətində müəyyən addımlar atar. Təbii ki, bizim bu missiyamızın əslində arxasında dayanan məqam Cənab Prezidentin ictimai qınağının artırılması, eyni zamanda ictimai məsələlərin gündəmə gətirilməsi işinə dəstəkdir. Biz bununla həm də Cənab Prezidentə ictimai dəstək nümayiş etdirməli olacağıq. Bizim ilk təqdim edəcəyimiz region, ilk təqdim edəcəyimiz sosial problemlərin əks olunduğu bölgə Kürdəmir rayonudur. Məlum olduğu kimi, Kürdəmir Azərbaycanın yerləşmə coğrafiyasına görə çox isti iqlim şəraitində məxsus olan bir regionudur, bir bölgəsidir və bu bölgədə insanların təbii ki, üzləşdiyi ən ciddi problemlər onların kənd təsərrüfatı sayəsində üzləşdiyi problemlərdir. Eyni zamanda onların yaşam şəraitinin yaxşılaşdırılması üçün müəyyən sahələrdə kommunal xidmətlərin təminatı məsələsidir. Biz apardığımız araşdırma zamanı məlum oldu ki, Kürdəmir rayonunun bir çox kəndlərində, xüsusən Qarabucaq qəsəbəsində, eyni zamanda Şilyan kəndində bir sıra ciddi problemlər var. Təbii ki, bu problemlər əsas etibarilə suvarma suyunun olmaması, kənddə işıqlandırma sisteminin eyni zamanda elektrik enerjisi təminatında olan problemlər, həmçinin insanların müəyyən sahədə məşğulluq təminatının həyata keçirilməməsidir. Eyni zamanda kənd təsərrüfatının inkişafı üçün bir sıra maneələrin olmasıdır. Biz araşdırma zamanı bir sıra məqamları ortaya çıxardıq. Məlum oldu ki, Qarabucaq kəndində xeyli sayda insanlar var ki, onların evləri uçma təhlükəsindədir. Həmçinin insanların kompakt yaşadığı bir iki mərtəbəli bina var ki, bu binada insanlar ciddi sosial problemlərlə üz-üzədir. Kənd təsərrüfatına məşğul olmaq üçün mümbit şərait, mümbit torpaqlar yoxdur və bu da insanların məşğulluq təminatında ciddi problemlərə gətirib çıxarır. Eyni zamanda kənddə suvarma sisteminin olmaması, içməli su sistemində müəyyən problemlərin yaşanması, eyni zamanda insanların işsizliklə bağlı bir sıra problemləri önə çıxardır. Biz istəyərdik ki, indi təqdim elədiyimiz sujetdə Qarabucaq qəsəbəsində sakinlərin üzləşdiyi mövcud problemləri sizlərə təqdim edək. Salam Kanal 32-nin izləyiciləri, hər birinizi salamlayıram. Biz hal-hazırda Kürdəmir rayonunun Qarabucaq qəsəbəsindəyik və bizim bugünkü proqramın məqsədi kəndlərdə olan mövcud problemləri eyni zamanda məmur süründürməkçiliyindən üz-üzə qalan insanların problemlərini gündəmə gətirməkdir. Həmçinin kəndlərdə yaranmış problemləri aidiyyatı üzrə dövlət qurumlarının diqqətinə çatdırmaqdır. Mən istəyərdim, keçid eləyim, sözü verim kənd sakinlərinə, onlar öz üzləşdikləri problemlərlə bağlı fikirlərini səsləndirsinlər və aidiyyatı qurumlarının diqqətinə çatdırsınlar. Bizim əsas, eyni zamanda mənim heç bir problemim yoxdur. Bir cədənə problemimiz var qəsəbəmizdə əkdiyimiz əkinlərin suvarılmamasının nəticəsidir. Bildir, mənə 7 hektar yarım yer əkmişdim, bir dənə sümbül götürmədim. Su olmadı. Ancaq problemimiz kənd təsərrüfatımızın suvarılması ilə əlaqədardır. Bəs bununla bağlı aidiyyatı üzrə rayon rəhbərliyi qarşısında məsələ qaldırılıbmı ki, bax, bu suvarma problemi həll olur. Çünki kəndlinin qazancı, kəndlinin yaşayışı, kəndlinin dolanışı torpaqdan çıxır. Bugün o torpaqda suvarılmayanda kəndli çətin vəziyyətdir. İndi ailəmlə mənim 13 hektar torpağımız var. Onun da suvarılması heç bir problem yox, heç bir, hamısı problem içərisindədir. Suvarma haqqı hesabı çətindir. Bildirək deyim, əkindən heç bir dənə sümbül də keçə bilmədim, hamısı məhv oldu. Bu kəndin ümumiyyətlə suvarma sisteminin hansısa bir mənbəyi var, hansısa bir kanaldan və yaxud da başqa bir ildən artıq səndən götürmək? Heç bir şey yoxdur. Mənbəyimiz, su mənbəyimiz yoxdur. Mən dövlətdən bir xahişim var ki, gəlib bu Qarabucaq kəndinin problemləri ilə məşğul olsunlar. Mən hal-hazırda işsiz qalmışam. 10 ildir mən bir yönlü bir yerdə işləyəmirəm. Evlətlərimi saxlamaq üçün çətinlik çəkirəm. Yoldaşım, ailəmin qabağında baş aşağıyam. Xahiş edirəm ki, mənə biraz mümkün qədər pul istəmirəm. Bir iş yerim olsun, bir müəyyən qədər ailəmi dolandıra bilim.
Və mən bir də xahiş edirəm ki, bu qurumlardan evladım ürəyindən qızım Bağrov Ramilə Famil qızı ürəyindən şey əməliyyat olmuşdu. Bu sadəcə ona hökumət biraz kömək eləyirdi. İndi biraz həmin o kömək kəsilib. Və xahiş edirəm mənə biraz maddi mi, nəsə bir köməklik eləsinlər ki, mən bir də o şey xəstəxanadan kağız alım ki, bir də o elə bil ki, o köməyi ala bilim. Seçkidən əvvəl bir dəfə gəlib qərib oğlun oğlu gəlib maraqlanıb. Çünki bizdə elektrik problemləri də var, stolbalar yararsız vəziyyətdədir. Gəldilər, yarısını düzəltdilər, yarısı qaldı. Biraz külək ki, əssi işıqlarımız sönür. Qalı pis gündə. Hal-hazırda bizim kəndimizdə yol problemi var, su problemi var, işıq problemi var. Yəni biz hal-hazırda bizim kəndimiz yaşayışa biraz çətin vəziyyətdədir. Xahiş edirəm, nəsə bir əlac qılsınlar. Mənim vəziyyətim çox pis vəziyyətdədir. Hamısı da bu göz qabağında olan işlərdir. Mən çox yerlərə müraciət eləmişəm, aidiyyəti qurumlara da müraciət eləmişəm. Heç kim maraqlanmayıb, gəlib baxmayıb. Odur ki, bu gələn nümayəndə gözəl yoldaşlar, onlar da baxırlar, bilirlər, görürlər. Bunu nəzərə alsınlar. Xahiş edirəm, çox xahiş edirəm. Əgər imkan dairəsində buna bir yol varsa, buna bir yol əvəz eləsinlər. Bu adi evdə hərəkət eləmək mümkün deyil. Bu istərsəməz adam başına da tökülə bilər. Bu istərsəməz durduğu yerdə də, heç kim olmamaq şərtində də uça bilər. Ancaq əlacım olmadığı üçün mən burada yaşayıram. Mümkünüm yoxdur. Odur ki, xahiş edirəm, bu haqda mənə bir köməklik göstərəsiniz. Bax, biz belə şəraitdəyik. Bax, gecə poiz keçir, Allah haqqı durum mitin içində otururam ki, ay Allah, uçdu, başımıza uçar. Bax, o taxtı gəx o tərəfə çevirirəm, gəx bu tərəfə çevirirəm, görürəm ki, ora oradan aralanıb, aparam o tərəfə. Orada görürəm, oradan aralanıb, gətirəm bu tərəfə. Bax, burada paltarımız var. Bax, gelin, mən oradan qorxundan paltar götürə bilmirəm. Deyirəm, ay anam, bir də yaxın uçacaq. Çox vaxtı, bax, bu yoldaşımda da köməkli gəlir. Gəlir bu zibili buradan, bax, şükürür, gündə hər səhər 3 vanla, 4 vanla, bunun torbanın gecə səhərdən tökülür, dapadırıb. Elə biləm ki, uçudur. Allah haqqı qorxub dik atırlam onu uçurmağına. Bu götürür, bana demək ki, sən yaxın getmə, da özümün də 200-ə yaxın təzikli adamam, ürəyim xəstədir. Bax, gəlir belə yığışdırır, aparır onu tökür çölü. Əsəbdən özüm əsəb azarı tapmışam. Bax, mən şəxsən əsəb azarı tapmışam. Oğlumun 35 yaşı var, heç bir yerdə işləmir. Hara gedirsə, qaytarırlar da, iş vermirlər, iş yoxdur. Mən də cəmatdan utanam, millətdən utanam, 35 yaşında uşağı mən ev dərdindən evləndirə bilmirəm. Şərait dərdindən, ev dərdindən, ondan sonra yoxsuzluq dərdindən evləndirə bilmirəm. Özüm də utanam, bu yaşı keçir, 10 aylarının yekə oğlu qızı var. Xəcalət çəkirəm cəmatdan, ancaq ev dərdindən. Mən yalvarıram, xahiş edirəm, bir yola qoysunlar. Bu, mənim bu görüşdə yaşadığım ev budur. Bu, yatacaq yerim oradır, bax. Yəni, vəziyyətim budur. Heç bir yerdə işləmirəm, heç bir... Dolanışıq bir az çətin deyil, bir az deyil, tamam çətin deyil. Yəni, mən bunu istəyirəm ki, yəni, bax, gəlsinlər bir baxsınlar, yuxarıdan bir insanlar gəlsin, baxsın bura, bu evin şəraitinə. Bunu necə deyirlər, bu kəndin bələdiyyəsi var, bu kəndin icra nümayəndələri var, icra başçısı var, rayon icra başçısı var. Neçə dəfələrlə demişik ki, heç bir adam gəlib baxmayıb, eləməyib. Yəni, mən cənab prezidentdən bir xahişim budur ki, yəni ki, belə evdə heç bir insan yaşamaz. Bu Azərbaycan, biz hamımız Azərbaycanlıyıq. Əgər bu Azərbaycanda biz yaşayırıqsa, belə evdə kim yaşayır? Belə yerdə kim yaşayır? Valla heç kim yaşamaz. Yaşayışım budur. Uçur, tökülür, dağılır. İmkanım da yoxdur. Çox xahiş edirəm. Su problemimiz var. Maraqlanan yoxdur biz. Gələn, gedən ki, biz nə varlıq, qalmışıq. Çöllərdədir. Göz qabağında evlərimizdə bir köhnə evlərdir. 41-ci dən qalmayı bərilər. Xəstə kişi deyib, dişə bilmir. Belə də. Su yoxdur. Su yoxdur. Torpağımız var, istifadə edə bilmir. Biz neçə əldir burada yaşayırıq? Kürdəmir rayon Qaracaq qəsəbəsində.
En azından 30 yıldır mən yaşayıram. Bu bina bilmirik nədən örtü tikilib, ancaq gəlib hamımız başımızı təpmişik buraya yaşayıram. Yasin üstü yox ki, evlərin üstü damır. Necə dənə uşaqlı evlərdir, hamısının üstü damır. Vallahi maraqlanan yoxdur. İndi deyə bilmərəm bu icra hakimiyyətindən asılıdır, yoxsa millət vəkilindən asılıdır. Nəsə biz heç kəsdən bir kömək görməmişik. Bir iki dəfə bu bələdiyyəmizə şikayət eləmişik, demişik. Nə bilim, mən yox, ev, ümumiyyətlə hamı. Mənim evim biraz yaxşıdır, eləsi var ki, lap pisdir. Bir şey effekt verməyib. Neçə ildə hər yerə müraciət eləmişik. Sözümüzə baxan olur. Bax, o evin yəsi bu vəziyyətdən özünü asmaq istəyirdi. Bir həftə, iki həftə bundan qalır. İzran özü görsəm, özü güclə ipdən asılı vəziyyətdən saldaşır. Bax, üç balanın atasıdır. Bu nəyə görə, evin üstünə görə yetim qalmalıdır onun balası. Mən cənab prezidentdən xahiş edirəm. Mən yaşadığım bələdiyyə balansında olan zdaniyədə yaşayıram. Bax, bu körpə uşaqlar da burada ailəsi ilə birgə yaşayırlar. Bunların vəziyyəti bərbat haldadır çox. Müraciət eləmişəm icra hakiminə, icra nümayəndələrinə, kənd bələdiyyəsinə, kənd icra nümayəndəsinə. Heç bir, bizə, mənə deyirlər ki, fondda pul yoxdur, amma görürəm ki, başqa şeylərə sərf eləyirlər. Başqa şeylər də nə idi? Gördünüz də nankor çıxdılar, dövlətə qarşı nankor çıxdılar. Bax, vətəndaş nədən törüyür? Bax, düzəlir, bax, oxuyur, uşaqdır, böyüyür, biri həkim olur, biri əskər olur, biri nə bilim, haradasa vəzifədə işləyir. Mən zdaniyədə yaşayıram, bələdiyyə balansında olan zdaniyədə. Mən kimi babı qoğuşlarda yaşayırlar burada. Cənab prezidentdən xahişimiz odur ki, bu kənddə iş yaransın, sexlər, kiçik də olsa zavodlar açılsın, əhalimiz geçsin, işləsin. İş yerlərimiz yoxdur, cavan-cavan oğlanlarımız evli oturur. Başqa rayonlara, şəhərə işləməyə gedirlər, ailəsin uşağın qoyur, gedir, yiyəsiz. Bu evim də uçub qar uçqunun zamanı, 3 il, 4 il bundan qabağa. Cənab başçımıza demişəm, deyib ki, özün düzəlt. Mənim elə imkanım yoxdur ki, sənə köməklik edeyim. İlham Əliyevdən artıq dərəcədə xahişimiz odur ki, körpə uşaqlı analara uşaq pulu kəssin. Qadınlar, cavan-cavan gəlinlərimiz gedib işləyə bilmir, uşaq pulu ala bilmir, imkansızdırlar. Kəndimizdə çox imkansızlıqdır. 5 uşaq atası asıb özünü öldürürdü. Bütün qonum-qonşu haraya gedib onu fikrindən döndərdi. Xahiş eləyirəm sizdən. Yenə də bu evi olmayanlara ev kiçik də olsa, nə bilim, imkan dərəcəsində ev tikilsin. İşi olmayanlara iş yaransın. Süjetdən də izlədiyimiz kimi Qarabucaq qəsəbəsinin sakinləri həqiqətən də çox çətin bir vəziyyətdədir. O mövcud problemləri təkcə sakinlər yox, eyni zamanda bələdiyyə sədri də kənd icra nümayəndəsi də dilə gətirir. Amma mən hesab edirəm ki, bugün bu problemlərin bu həddə çatması, kulminasiya səviyyəsinə çatmasının bilavasitə vacib səbəbləri var. Və təbii ki, bu səbəblər yerli icra hakimiyyəti orqanlarının bugünə qədər üzərində düşən vəzifəni yerinə yetirməməsi ilə bağlı. Nəzərə alsaq ki, Kürdəmirin sabiq icra başçısı Ceyhun Cəfərov həbs olunubdur və onun fəaliyyətində ciddi nöqsanların olduğu artıq təsbit olunubdur və bu da nəticə etibarilə bir daha onu deməyə əsas verir ki, bəli, həqiqətən də yerli icra hakimiyyətlərinin rəhbərləri dövlət tərəfindən ayrılmış pulları, dövlət tərəfindən ayrılmış vəsaitləri aidiyyat üzrə xərcləmir, vətəndaşların sosial problemlərinin, eyni zamanda məşğulluq problemlərinin həlli üçün müvafiq addımlar atılır. Və bir məqamda diqqətdən qaçmamalıdır ki, əgər vətəndaş, əgər seçici hər hansı bir problemlə üz-üzə qalıbsa, o problemlər artıq köklü problemə çevrilibsə, həlli tapılmırsa, bu məsələdə eyni zamanda məsuliyyət daşıyan günahkarlardan biri də məhz o insanları təmsil edən millət vəkilidir. Çünki millət vəkili bütün hallarda vətəndaşının, seçicisinin yanında olmalıdır, onun problemi ilə mütəmadi olaraq maraqlanmalıdır və təbii ki, onun həlli üçün müvafiq qurumlar qarşılığı məsələ qaldırmalıdır, addımlar atmalıdır. Növbəti sujetimiz isə Kürdəmir rayonunun Şilyan kəndi ilə bağlıdır. Şilyan kəndi Kürdəmirin demək olar ki, ən böyük kəndidir. Vaxtı ilə bu kənd bir nümayəndəlik altında olubdur, yəni bir inzibati ərazi vahidi kimi fəaliyyət göstərir və 12 min nəfərdən artıq əhali var. Hazırda kənd iki hissəyə bölünübdür, iki inzibati dairədə kənd formalaşıbdır. Ancaq buna rəğmən bu kənddə də bir sıra köklü problemlər var.
Kənd sakinlərinin bildirdiyinə görə suvarma suyu ilə bağlı çox ciddi problemlər mövcuddur. Onlar demək olar ki, əkin sahələrini suvara bilmirlər. Bu da nəticə itibarilə onların qazançlarının yoxa çıxmasına səbəb olur. Nəticə itibarilə onlar kənd təsərrüfatı sayəsindəki məşğulluqlarını itirirlər. Digər sahələrdə də onların iş təminatı olmadığına görə bu insanlar maddi təminatlarını həyata keçirə bilmirlər, ciddi sıxıntılarla üz-üzə qalırlar. Kənd sakinlərinin dediyinə görə Sovetlər dövründə çəkilmiş deməli, beton arxlar tamamilə dağılıbdır. Ərazidə olan, az miqdarda olan su itkiyə gedir və demək olar ki, kənd ərazisindəki mövcud torpaqların kənd təsərrüfatı üçün istifadəyə yararlı torpaqların 90%-ni suvarmaq mümkün deyil. Eyni zamanda kənddə elektrik enerjisinin təminatı ilə bağlı problemlər mövcuddur. 60-cı ildən qoyulmuş elektrik tərəfləri eyni zamanda köhnə transformatorlar var ki, bu da artıq özünün istismar müddətini başa vurdu. Odur ki, gəlin süjeti izləyək və Şilyan kənd sakinlərinin mövcud yaşam tərzini biz real şəkildə öz gözlərimizlə görək. Şilyan kəndi uzun illərdir bu kənd. Durduğu kimi durub, həməşə bu kəndin su problemi olub, məllim. Bir günlərimdə içməli su tərəfdən vabşi çox acınacaqlı vəziyyətdə yaşayırıq. Acınacaqlı vəziyyətdə. Mən sizdən xarş edirəm, əgər imkan varsa, nə bilim, adiyyəti yerlərə müraciət lazımdır, müraciət edirəm, xarş edirəm. Bizi yanıb belə-belə şeylərdən azad edirəm. Biz həqiqətən əziyyət çəkirik, məllim. Həqiqətən əziyyət çəkirik. Bax, gedin kəndin 12 min nəfərdir. 12 mini ötüb keçib bu kəndin sayı. Yoxdur, bizim suyumuz yoxdur. Həqiqi suyumuz yoxdur. Keçdin suvarmamızdakı vabşi qəti yox şəkilindədir. Yox şəkilində. Bu saçı edəyim, mən 1 hektar 60-30 torpağım var. Cilə ömründə ora su dəymir. Cilə ömründə dəymir. İslahat gedir nə vaxtdır? 2006-dan bəri islahat gedir, bir cilə ora su dəymir. Bir neçə dəfə həmin Ceyhun müəllimində, Natiq müəllimində qəbulunda olmuşam, su haqda bizim müraciətimiz olur onlara. Bizə baxılmıyor. Bizə baxılmıyor, konkretlə baxılmıyor. Ha. Ki, gedin, suyuz olacaq, suyuz olacaq, olacaq. Amma hələ də biz susuz yaşayırıq. Mənim ağaçlarımı çəkin, mən özüm birinci qrup 50. Baxın, ora görün mənim ağaçlarım nə tərzidir. 15 il çəkdiyim zəhmətim mən hədər gedir mənim. Əkin suyu yox. Həyətiyanın suyu, bax bu vəziyyətdədir, bizə gördüyünüz kimi keçirə bilərsiniz. 4 hektar 70 sot yerdən torpaq sahəsindən 7 mışıq dən götürmüşəm. Dən yoxu toz götürmüşəm, toz. 4 hektar 70 sotdan 7 mışıq dən götürmüşəm. Hülyan Mədi uçaq. Hülyan Mədi, gəldilərlə bizim asma kanallarını düzlədilər ki, yerinə kanal çəkib suza soyacaq. Elə elə də qaldı, 150 hektardır, 120 hektardır yerdə. Bəli. Bir damcı su yoxdur. Bizim bir damcı da suyumuz gəlmir. Qapıda olan ağaclarımız quruyubdur. 7 manata bizim maşından su gətirib, 5 maşın qapıya su tökülür. 11 nəfər də ayrılmış. İcabatçının dəfələrlə mən qəbulunda olmuşam, şikayətə getmişəm bu sudan əlaqədar, ondan sonra işıqla əlaqədar. Hamısına papulyar çıxışlar eləyib, birinə də əməllər etməyibdir. O elə danışırdı ki, orada mən şikayət eləyəm, deyirdim Allah, bundan başqası yoxdur. Gedeyim, hər şey, heç deməklə orada çıxışı da orada qalırdı, bir şey əməl eləmərdi. Qardaş, bizim dərdimiz çox azalıqlıdır, vəziyyətimiz çox pis. Su dərdinlə, işıq dərdinlə, dəfələrlə su idarasının yanı, müdürünün yanında olmuşu, basının qəbulündə olmuşu, heç kim bizə kömək eləyəməyib. Bir təhər öz qəsaitini hesabına gətirib motor qoymuşuq, onu da işıq bulun bizdən istəyirlər. Bəs biz kəndi nümayəndəsiyiksə, Azərbaycan vətəndaşıyıksa, bizə dövlət suyla təmin eləməlidir. Bizə heç kim baxmır qardaş, nə icra nümayəndəmiz baxmır. O gəlib dərdimizə deyir ki, ora get deyə, o da deyir ki, özünüz get. Getmiş yola da, dəfələrlə qəbulunda olmuşuq. Bizim 1 hektar, bu qədər günə qalmışıq qardaş, 1 hektar bizə pay torpağı düşüb. Adam başına 20 sotu deyil, o da düzəlmiş. Onu sulamağa bizim suyumuz yoxdur. Nə tər suyumuz yoxdur. Drenlərimiz köyünə, təmizdir, amma o getmir. Ayrılırsa da pulu özləri bilirlər. İndi laf ödə yoxlana da bilər. Drenlər aşağı, yuxarı. Bir hektar yeri sulamaqdan örtü gərək, 2 ay gedib gələsən, bu da su versələr, su olsa. Bilmirəm, biz indi dərdimizi elə yaxşı olursa deyək, bunu iş qılansın. Tabidir bizim kanallarımız, bizim budur yolumuz, budur bizim işimiz, işə tirəklərimiz yerdə. İki gündən bir şıra söndürük, qaldıq yanılıyor. Gecəl söz budur. Su idarəsində dediyimiz sözlər, vırır qulaq ardına gedir.
Gazı töküp yolu biraz yolumuz vardı, onu da bağlamışız. Neçə ildir bu sudan biz problem deyək. Lap 2-3 ildir biz bax bu İminoy bu məhəllə. Mən özüm götürdüm sonra icra hakiminə İminoy mən müraciət elədim. Eşitdilər sözümüzü də. Bax mənə də cavab verdi, onların cavabı olubdur. Cavab veriblər ki, sizin arxuzu təmir elədik. Ondan sonrasına zad elədik. Elektriklə də caladıq, sizi cədd elədik. İndi biz iki dənə balaca özümüz almışıq, öz üstümüzün pılı ilə qoymuşuq o zada. Həmin zadı istifadə eləyə bilmirik. Bəs görürsən, yanırıq sudan yox. Niyə görə? Üç dənə adam bizi yazıb ki, bura səni elektriklə, həm də su ilə təmir elədik. Arxla təmir elədik. Bizi icra nümayəndəsi yazıb, icra hakimi yazıb. İndi həmin gəldi bizim işıq istansiyasımıza. Kimmi? Bizi üçümüzün də işığımızı calayıb zada. Bir dənə məscidin zadını. Sayğa günə. İndi qalmışıq bax belə. Yığa bilmirik kim işlədir, kim işlədir, kim nə qədər işlədir. Qalmışıq indi deyir ki, yox, pulu ödəyin, qoğut gətirib kart qoyacaq sizə. Kartsa da indi iki dənə orada iki motor var, kart var. 32-35 nəfər adam var. Kim işlədəcək, onu nə cür işlədəcək, onu da bilmirik. Qalmışıq asla, bizə əsas lazımdır ki, bizim o iki dənə motor alıb öz cümümüzdən qoymuşuq ki, dirənə bilmirik. Qalmışıq susuz, işıq dərdindən. Mənə də bax oxuya bilərsiniz, icra nümayəndəsiniz, cazı ki, səhə təmir eləmişəm cazına. İşıqla da, ondan sonrasına bir də suyla da. Qalmışıq, bax, belə susuz yolumuz, məsələn, kəndin içidir, nə olardı, o asfalt, 5 maşın bura cəm asfalt gedərdi, bu məktəblə zadarası, uşaq gedib gələnmir yağanda, elə bu kəndisinə də bir yüngülvarı asfalt eləyirdilər. Problemimiz, bax, biz belə problem deyək. Yağış yağanda uşaq dərsə gedə bilmir, indi Allah bu bəladan qutarsın hamını. Heç olmasa məktəb açılandı, məktəbə rahat gedərdilər, gələrdilər. Yolumuz bu, su dərdindən həməşə problem deyək, qalmışıq belə. Kəndimizin 12 min əhalisi var. Bizim tibbi bir dənə həkim məsələsi yoxdur, həkim məntəqəmiz. Bir balaca həkim məntəqəsi var, bir ferşil, o da bizi müdafiə edib qutara bilmir. Qalmışıq bir xəstəmiz olanda getməyə yer tapırıq xəstəxanaya, xəstəxanamız yox. Sonra bu boyda kəndir, Sovet dövründə bizim klubumuz uçub. Ondan sonra baxçamız yox. Uşaq bu boyda kəndin bir baxçası lazımdır, klubu lazımdır. Nə bilim, bir yerə yığışmağa, bir iclas eləməyə bir heç bir yerimiz yoxdur. Düzdür, bu kənddə də sudan problemimiz varsa da, bizim çöldə də pay torpaqlarımız hər nədir, veriblər. Elə İminoy adam var ki, 3 ildir ki, gedək yerimizi yoxlayaq. Gedirik, xaç çəkirik, əkirik, alırıq, kübrəmizi səpirik, taxılımızı səpirik, şumuzu sürdürürük. Su dərdindən bir il, yağınlıq olanda aşpış götürürdük. Yağınlıq yoxdur, bir qram taxıl götürə bilmədik. Qaldıq elə-elə bütün məhsulumuz batdı. Biz Kürdəmir rayonunun bu Şilyan kəndi, çöldə də su problemi, düz yuxarılarda olan adamlar, boğazlarda olanlar biraz dolanır. Bu aşağıdaylar bizlər 3 ildir su sulaya bilmirik. Biz pay torpağımızı sulaya bilmirik. Elə yağış olsa əkirik, ondan azca olar, olmasa olmaz. Hörmətli tamaşaçılar, növbəti sujetimiz isə Kürdəmir şəhəri ilə bağlıdır. Kürdəmir şəhərinin həm mərkəzində, eyni zamanda bir sıra
deməli küçələrdə apardığımız çəkilişlər zamanı məlum oldu ki, Kürdəmirdə hündür mərtəbəli yaşayış binalarında çox ciddi problemlər mövcuddur və bu problemlər əsas etibarilə kommunal sahə ilə bağlıdır. Güya ki, rayonun kanalizasiya sisteminin eyni zamanda digər kommunal xidmətlərinin yaxşılaşdırılması, onların yenilənməsi üçün işlər görülübdür. Ancaq indi təqdim edəcəyimiz sujetdən də görəcəksiniz ki, sözün əsl mənasında Kürdəmir sakinləri ciddi təhlükənin üzvədir. Bu təhlükə nədən ibarətdir? Onların yaşadıqları ərazidəki antisanitar vəziyyət pandemiya dövründə insanların hər an virusdan qorunma üçün əlindən gələn etdiyi bir vaxtda bu insanlar elə virusun içərisində yaşayırlar. Bu insanların hər anı, hər addımı təhlükə ilə üzvədir. Hətta uşaqlar belə artıq, necə deyərlər, hərəkətə keçiblər. Uşaqlar belə bizim əməkdaşımıza yaxınlaşıb öz dərdlərini, öz problemlərini deməkdən belə çəkinmədilər. Çünki Kürdəmir rayonunun mərkəzində yerləşən, şəhər mərkəzində yerləşən Babək küçəsi 7 ünvanındakı 5 mərtəbəli binanın həqiqətən də sakinlərinin həyatı təhlükədədir. Gəlin sujet izləyək, daha sonra fikirlərimizi studiyadan davam etdirəcək. Salam, hər vaxtınız xeyir olsun. Kanal 32-nin izləyicilər. Biz hal-hazırda Kürdəmir rayonunun Babək küçəsi 7 ünvanındayıq. Demə, bu ərazi güya ki, vaxtı ilə təmir olunmuş ərazidir və binanın kanalizasiya sistemi aidiyyəti qurumlar tərəfindən güya hazırlanıbdır, təmizlənibdir. Amma yəqin gördüyünüz bu vəziyyət sözün əsl mənasında biabırçılıqdır. Pandemiyanın hökm sürdüyü, tüğyan elədiyi bir dönəmdə bu ərazinin özü konkret olaraq böyük bir infeksiya mənbəyidir. Siz təsəvvür edin ki, burada maskasız bir dəqiqədən artıq dayanmaq mümkün deyil. Vəziyyət o həddə çatıb ki, bütün tullantılar, məişət tullantıları məhz bu binanın zirzəmisindədir. Eyni zamanda müxtəlif həşəratlar bu binada yaşayan sakinlərin həyatı üçün olduqca ciddi təhlükə törədir. Yəqin ki, Kürdəmirin inkişafından danışan və Kürdəmir rayonunun inkişafından bir vaxtlar boğaz dolusu, ağız dolusu danışan şəxslər bu məsələni, bu aqibəti görəndə bir tutanıb xəcalət çəkəcəklər. Dövlətin milyonlarla vəsait ayırdığı bir rayonda əhalinin sosial vəziyyətinin yaxşılaşdırılması, eyni zamanda kommunal təsərrüfatının mükəmməlləşdirilməsi, təkmilləşdirilməsi istiqamətində atılan addımlar isə sadəcə kağız üzərindədir. Görünən odur ki, dövlət büdcəsindən ayrılan milyonlarla vəsait mənimsənilibdir, milyonlarla vəsait yeyilibdir və bu da nəticə etibarilə insanların çox ciddi şəkildə problemlərlə üz-üzə qalmasına səbəb oldu. Mən burada göstərəcəm həmin bu ərazidə güya dövlət proqramı çərçivəsində yeni kanalizasiya xəttinin çəkilməsi olubdur. Amma ərazidə bir neçə dənə kanalizasiya quyuları qazılıbdır. Bu quyuların ağzı örtülübdür və bunlar ümumi mərkəzləşmiş kanalizasiya sisteminə qoşulmuyubdur. Məmurlarımıza, dövlətimizə səslənirəm ki, görsünüz da ora koronavirus dövründə yaman günlədir. Oynamaq bir yeri yoxdur, kanalizasiya işləmir, yağış yağan kimi biraz görməç olur hər yer. Bir futbol oynamaq, idman eləməyə, gəzməyə yer yoxdur. Uşaqlar, balca-balca uşaqlar bıraxırlar, geyib kanalizasiyaya da düşür. Həm də parazitlər, yatlar var ki, orada xəstəliklər artır. Koronavirus dövründə biz əslində bunların hamısı təmizlənməlidir. Zibilləri gəlib buraları silmirlər, təmizləmirlər, süpürmürlər. Yaman günə qalıb, zibilli həftədə bir-iki dəfə gəlib yığırlar, apırırlar. Zibilin eynilə daim məhlə boğulur. Bu gündə olmaz. Səslənirəm məmurlarımıza, gəlib burada biraz baxsınlar, görsünlər. İndi ora zibillikdir. İstəyirik ki, ora park olsun, orada gözəl oynaya, gözəl yaşaya. 30 ildir burada yaşayırıq. Burada elə yaşayan günlərin bu vəziyyətdə, yəni antisanitariya vəziyyətində yaşayırıq. Burada uşaqlar, körpə uşaqlar böyüyür. Qaynamalar doludur. Evlər yay, qış qaynamadır. Həyəti bazarı süpürən yox, təmizləyən yox, təmizləyə baxan yox. İcra hakimiz adı maraqlanmayıb heç kim. İndiyəcəm. Elə burada asfalt çəkdilər, yolun yarısını çəkdilər, yarısı qaldı. Padvalımız sudur. Neçə dəfə özümüz öz hesabımıza çəkdirmişik, yenə sudur. Burada həyət evlər var, heç birində kanalizasiya işləmir. Yəni belə də gördüyünüz kimi. Çəkmişsiniz, özünüz görmüşsünüz hamısını. Qazla əlaqədar müraciət eləmişik, qazını gəlib kəsiblər buradan. Dəfələrlə də getmişik, bizə deyiblər ki, sizə mümkün deyil, qaz verə bilmərik biz. Nə səbəbə bilmirik. İki dənə də şəhidim var.
Azərbaycan sərirliyi uğrunda, Azərbaycanın torpağı uğrunda, vətən uğrunda canlarından keçiblər. Lazım gələrsə biz də o yolu getməyə hazırız. Cənab Prezident, sizdən xahiş edirik, bu harun məmurlara qarşı, bizim haqqımızı yiyən məmurlara qarşı ciddi tədbir görəsiniz, onların haqqında lazım cəzaları verəsiniz. Gördüyünüz kimi, Kürdəmir şəhərində də bir sıra ciddi problemlər var və bunlar əsas etibarilə kanal sahələri, eyni zamanda su kanalizasiya sisteminin bərbat vəziyyətdə olmasıdır, ərazinin deməli, zibildən təmizlənməməsi, başqa bir fəsadlar törədir, eyni zamanda insanlar məmur özbaşınalığı ilə üzləşir, süründürməkçilik ilə üzləşir. Gördüyünüz kimi şəhid ailəsi, iki şəhid vermiş bir insan bugün işsizdir. Vaxtı ilə köçkünlərin məskunlaşdığı bir binada yaşayır, hansı ki köçkünlər oradan köçürülüblər dövlətimiz tərəfindən dikilən binalara, şəhid ailəsi və digər imkansız ailələri gətirib həmin köçkünlərin məskunlaşdığı yerdə onlara sığınacaq verirlər. Biz ümid edirik, biz inanırıq ki, Kürdəmir rayonunun istər Qarabucaq kəndində, istər Şirvan kəndində, istərsə də şəhərin özündə insanlarımızın, vətəndaşlarımızın üzləşdiyi, üz-üzə qaldığı problemlər yaxın zaman kəsində öz həllini tapacaqdır. Müvafiq qurumlar bu məsələyə yerindəcə müdaxilə edəcəkdir. Həm Kənd Təsərrüfat Nazirliyi, həm Su Melioratsiya Təsərrüfatı Komitəsi, eyni zamanda Azərsu Açıq Səhmdar Cəmiyyəti, həmçində Nazirlər Kabineti bu problemlərin həlli istiqamətində mütləq müvafiq addımlar atacaqdır. Kənd sakinləri ümidlərini itirməyiblər. Onlar dövlətimizin bu məsələlərdə də onlara dəstək nümayiş etdirəcəyinə inanırlar. O cümlədən də ümidsiz şəkildə bildirirlər ki, yəqin ki, millət vəkilləri, onları təmsil edən millət vəkili də ictimaiyyətdən, mətbuatdan onların mövcud vəziyyəti ilə bağlı hal olacaqdır. Yəqin ki, o da haradasa özündə bir ən azından vətəndaş məsuliyyəti tapıb bu problemlərin həlli üçün öz tövbəsini verəcəkdir. Düzdür, bu məsələdə sakinlərin, kənd sakinlərin ümidi demək olar ki, sıfıra bərabərdir. Çünki onlar bizlə söhbətində bildirdilər ki, seçkilərdə onların səsi oğurlanıbdır, seçkilərdə onların səsləri saxtalaşdırılıbdır, əslində onların öz istədikləri millət vəkili seçilməyibdir. Bu millət vəkilini onlar təyinat adlandırırlar. Bizim də apardığımız araşdırma və bundan öncə Kürdəmirdə vətəndaşlarla apardığımız sorğu da onu bir daha göstərdi ki, həqiqətən də seçkilər zamanı bu insanlar bir sıra problemlərlə üz-üzə qalıblar. Eyni zamanda mətbuatda yayılmış yüzlərlə görüntü onu göstərdi ki, bəli, 9 fevral 2020-ci ildə keçirilən parlament seçkilərində həqiqətən də Kürdəmirdə sözün əsl mənasında biabırçı bir vəziyyət hökm sürdü. Və bu da artıq öz nəticəsini göstərməkdədir ki, 8 aya yaxın bir müddətdə artıq millət vəkili bir dəfə də olsun Kürdəmir sakinlərinin problemləri ilə maraqlandıyıb. Və hesab edirik ki, dövlətimiz bu insanların probleminə yerindəcə müdaxilə edəcəkdir. Eyni zamanda bundan sonra Kürdəmirə rəhbəri edən şəxs Cihan Cəfərovun əməllərini davam etdirməyəcəkdir. O sözün əsr mənasında Cənab Prezidentin onların qarşısına qoyduğu vəzifələri və öhdəlikləri layiqincə vicdanla, namusla yerinə yetirəcəkdir. Sağ olun, növbəti verilişlərdə görüşək.